Bugün başta Teğman müəllim olmaqla bütün klub üzvlərini salamlayıram. Və biz bu klubun üzvü yox, bir ailənin bir üzvü kimi özümüzü hesab edirik. Bu, həqiqətən biz bu kluba üzv olduqdan sonra bircə burada digər məssə rəhbərləri və dövlət qurumları, o cümlədən sahibkarlarla bircə fəaliyyətimiz bizim də işimizdə bir çox uğurlar yaratdı. Ona görə biz Teğman müəllimə öz təşəkkürümüzü bildiririk. Biz bu klubun, mən deyərim, ən böyük gücünü pandemiyanın ağır şərtləri şəraitində biz daha çox hiss etdik. Bəzi hallarda bizdən bir geçirən məsələlər, yaxud da özümüzün bəzi problemlərimizi biz klubun üzərindən köməkli istədik və onlar bizə dəstək oldu. Ona görə də bir daha mən bütün klubun üzvlərinə öz təşəkkürümü bildirirəm, gələcək fəaliyyətlərinə uğurlar arzulayıram.